sorar bir şey yok. Ha? Dostlar bir şey yok. Kim? Dostların şahit olun. Ha. Allah rahmet eylesin. Tuarda ameliyatın. Vali, çeksin bakın ki. Döyüşe gitmek istiyorsun ha? Hayır. Kaç lan? 90 milyon istiyor. Hayır olsun. Bundan önceki videoda olan şəxs bizim qardaşımız Abuşov Zəka Zakirovuldu. O 2001-ci təvəllüddü. Hal-hazırda ondan biz heç bir xəbər ala bilmirik. Müharibə başlayan vaxtdan, yəni sentyabrın 27-sindən heç bir əlaqəmiz olmayıb. Sonuncu olaraq oktyabrın 2-si ailəsi ilə danışmış və ondan sonra heç bir xəbər olmamışdır. Bu videonu çəkən şəxslərdən xahiş edirik ki, bizimlə əlaqə saxlasınlar. Abuşov Zəka Füzuli istiqamətində Kürd Mahmud kəndində döyüşdə iştirak edib və bizim onunla heç bir əlaqəmiz olmadığımız, heç bir xəbərimiz yoxdur. Bu videonu çəkənlərdən xahiş edirik ki, bizimlə əlaqə saxlasınlar.